Hər vaxtınız xeyir olsun. Bir Xırdalanın tam mərkəzində Heydər Parkı Residence Abşeron City yaşayış kompleksində 17 mərtəbəli yaşayışlı binanın 15-ci mərtəbəsində ümumi sahəsi 45 kvadrat metrdən ibarət olan nəzərinizə çatdırıb çöldən çölə ölçülür bu sahə. İç sahəsi təmiz 38 kvadratdır. İki otağa düzəlmə super təmir mənzil çəkib sizə təqdim edirəm. Mənzilin qonaq otağıdır. Qardaşım göstər, girişdə TV stand divara yığılıb. Buradan mətbəxə keçid var. Sağ və sol hissələrdə mətbəx mebeli quraşdırılmaq üçün yer nəzərdə tutulub. İdeal bir variantdır, təmirə söz yoxdur. Bina tam yaşayışlı binadır. İki sürətli qaz, su, internet xətti binada daimidir. Seyf, qapı, giriş hissəsi, metlaq olan hər yer istifoldur. Sanuzel, bahalı aksesuarlar, duş kabina bu hissədən göstər quraşdırılıb. Gənc ailənin yaşamağına və hətta 450 manata dərhal kira vermək optimal variantdır. Burada isə geniş yataq otağı, bu yataq otağından isə balkona çıxış var. Binanın yerüstü və yeraltı geniş parkingi və təcili satılır. İlkin qiymət 89 min manatdır. Bu da son deyil. Real alsansa gəl sənə qiymət endirim edəcəm. Sağ olun.